Deputat Fazil Mustafaya qarşı sui-qəsd cəhdi ilə bağlı saxlanılan Emin Əliyarov, Rəşad Əhmədov, Azər Sərəcanov, Elşad Əsgərov və Səbuhi Şirinovun cinayət işi üzrə növbəti məhkəmə iclası keçirilib. Təqsirləndirilən şəxs Rəşad Əhmədovun istintaqa verdiyi ifadə elan edilib. O, ifadəsində digər təqsirləndirilən şəxs Azər Sərəcanovdan silah aldığını deyib. Mənə dedi ki, silah verəcəm, bunu saxlayarsan. Sonra getdi, çöldən idman çantası gətirdi. Çantada 7 güllə və patron var idi. Həmin axşam idman çantasını və 10 kilogram kərə yağı alıb evə qayıtdım. Azər deyirdi ki, Fazil Mustafa dini tənqid edir. Ona görə onu öldürəcəm. İranda Valih adında dostum yaşayır. Sonuncu görüşümüzdə Azərin Fazil Mustafanı öldürəcəyi təqdirdə dəstək verəcəyini dedi. Dedim, necə dəstək? Dedi, pul verəcəm. Sonra İranda yaşamağa kömək edərəm. Bu məqsədlə mənə 30 min dollar pul verdi. Qeyd edək ki, Daxili İşlər Nazirliyinin və Dövlət Təhlükəsizliyi Xidmətinin əməkdaşlarının birgə keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində terror aktını törətməkdə şübhəli bilinən şəxslər tutularaq istintaqa təhvil verilib.